Marketdə özlərini çəkib yeyinti məhsullarını yararsız hala salanlar saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, bir neçə gün əvvəl marketlərin birində qida məhsullarını qəsdən yararsız hala salıb və bunu mobil telefon vasitəsilə çəkib sosial şəbəkələrdə paylaşanların şəxsiyyəti müəyyən edilib. Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən aparılan araşdırmalarla həmin şəxslərin Bakı şəhər sakinləri Rüstəm Orucov və Xəyalə Vəliyeva olduqları məlum olub. Onlar polis idarəsinə gətirilib və həmin şəxslərlə profilaktiki söhbətlər aparılıb. O cümlədən mağazaya dəymiş maddi ziyan ödətdirilib. Rüstəm Orucov və Xəyalə Vəliyeva törətdikləri əməldən peşman olduqlarını bildiriblər. Etdiyimiz zarafat xarakterliydi. Dəymiş ziyan ödəmişik. Azərbaycan xalqından və marketlər rəhbərliyinə üzr istəyirik. Bir daha belə səhvlərə yol verməyəcəyik. Qanunun qarşısında məsuliyyət daşımağa hazırıq. Mən Vəliyeva Xəyalə Əyər qızı Orucov Rüstəm Nəvzəli oğlu ilə birlikdə 30.04.2020-ci il tarixində Bakı şəhəri Nəsimi rayonu ərazisində marketdə çipsi əzib sosial şəbəkədə yerləşdirmişik. Dəymiş ziyanı ödəmişik. Etdiyimiz əməli zarafat məqsədilə etmişik, səhv etmişik. Azərbaycan xalqından və marketlər rəhbərliyindən üzr istəyirik. Bir daha belə hərəkətlər etməyəcəyik. Qanun qarşısında məsuliyyət daşımağa hazırıq.